بسم الله الرحمن الرحيم بسم الله الرحمن الرحيم وبه نستعين رب يسر ولا تؤسر سهل علينا يا رب العالمين رب اشرح لي صدري ويسر لي امري واحلل عقدة من لساني يفقهوا قولي اللهم وفقني فيه لموافقة الأبرار وجنبني فيه مرافقة الأشرار وآفني فيه برحمتك إلى دار القرار بإلهيتك يا إله العالمين Allah'ın salamı olsun siz aziz, mühterem, biz izleyen izleyicilerimize. Allah'ımıza bir daha sonsuz həmdlər, sənalar olsun ki, bu mübarək ayın, bu rəhmət, bərəkət, məğfirətlə dolu olan bir ayın növbəti günündə, yəni 16-cı günündə boynumuza minnət qoyaraq, ömürdə möhlət verərək bir daha sizinlə qarşılaşmağa, həmsöhbət olmağa, ilahi kəlamları və xüsusilə məsumlarımızdan bu günümüzə gəlib çıxan, əlimizdə olan günün duasının izahını bölüşməyi, paylaşmağı bizə nəsib etdi. Doğrudan da biz bu anımız üçün, günümüz üçün Rəbbimizə nə qədər həmdlər, sənalar, şükürlər etsək azdır. Çünki bugün bizim son günümüz ola bilər, son fürsətimiz, son şansımız olar. Ona görə bu günümüzü Quran oxumaqla, Allaha ibadət, həmd sənə dua etməklə və etdiyimiz xəta nöqsanları yadımıza salaraq unutduqlarımızı belə onun qarşılığında Allahdan istiğfar edərək günümüzü dəyərli, qiymətli, mənalı keçirək. Bəli, əziz tamaşaçılar, bildiyimiz kimi artıq bugün biz mübarək Ramazan ayının artıq 16-cı gününə gəlib çatdıq. İlk öncə günün duasının qısaca müxtəsər tərcüməsinə və sonra izahı bəyanı haqqında danışarım. Günün duasında Allahümə vəfiqni fihi limuvafəqətil əbrar. Ey mənim Allahım, bugün mənə yaxşı insanlarla yoldaşlıq, dostluq etməyi müvəffəq et. İkinci hissəsində وَجَنِّبْنِ ف۪يهِ مُرَافَقَتَ الْأَشْرَارِ Ey mənim Allahım, bugün məni pis, şər, nifaq, fitnə, fəsad salan insanlarla dostluq, yoldaşlıq etməkdən uzaq et deyə Allahdan dua diləyirik. Və üçüncü hissəsində وَاَوِنِ ف۪يهِ بِرَحْمَتِكَ اِلَى دَارِ الْقَرَارِ بِاِلَٰهِيَّتِكَ يَا اِلَٰهَ الْعَالَمِينَ Belə bir gündə Allahdan istəyirik ki, Allahım, səni ant verirəm öz Allahlığına, öz rəhmətinə, mənə əbədi məkanın olan behiştində məskunlaşdır, yerləşdir deyə. Amin ya Rəbbəl aləmin. Baxsaq, əziz tamaşaçılarımız, keçən günün duaları kimi bu günün duasının içərisində də biz Allahımızdan 3 dua istədik. İlk öncə yaxşı insanlarla dostluq, pis insanlarla dostluq etməmək, qarşılaşmamaq, həmsöhbət olmamaq və üçüncü hissəsində isə Allahdan biz behişdə olan cənnətdə, cənnəti olan yerdə bizi məskunlaşdırması, o məkanda bizi yerləşdirməsidir. Hər bir duanın haqqında insan düşünsə, insan üçün nə qədər faydalı, nə qədər mühüm olduğunu hər kəs düşünə biləcəyi qədər, öz tutumu, öz zərfiyyəti qədər onu anlayar və dərk edər. Biz ilk cümləsi üzərində Allahümə vəfiqni fihi limuvafəqətil əbrar. Ey mənim Allahım, bugün məni yaxşı insanlarla dostluq etməyə, onlarla qarşılaşmağa müvəffəq et deyə Allahdan istəyirik. Baxın,
əziz tamaşaçılarımız. Biz öncə çəkilişlərdə, verilişlərdə qeyd etdiyimiz kimi, yaxşı dost insan üçün Tanrı tərəfindən bir xəzinədir. Və insanın xəzinəsi olarsa, o çətin anlarında istifadə edib çətinliyini aradan qaldırar. Və həyatda insanın yaxşı dostunun olması, yaxşı dost həmçinin insan üçün elə yaxşı qardaş, yaxşı arxa, yaxşı dayaq anlamındadır. Və Quran-ı Kerimdə Zuxruf surəsinin 67-ci ayəsində Allah Teala buyurur: "Əl-əxillâu yevmə-idin ba'duhum li-ba'din aduvun illəl-muttaqin." Qiyamət günü bütün dostlar, təqvallar müstəsna olaraq bir-birinə düşmən kəsiləcək. Yalnız və yalnız ayədən məlum olan Allah üçün edilən dostluq, Allah üçün edilən qardaşlıq qalıcı və əbədidir. Və biz dostluğumuzu, qardaşlığımızı Allah üçün etmiş olarıqsa, Allah həmişə olduğu üçün dostluq da həmişəlik olar. Amma dünyaya görə dostluq edənlərin elə dünyaya görə də biz sonradan düşmən olduğunu və bir-birinə düşmən kəsildiyinin biz bu dünyamızda çox şahid olmuşuq. Və Allahdan bu gün biz istəyirik ki, Allahümme vəffiqni fihi limuvafaqatil abrar. Ey mənim Allahım, bu gün mənə yaxşı insanlarla dostluq etməyi, o dost ki, insana Allahı xatırladar, o dost ki, insanın əlindən yapışıb Allaha insanı yönəldə, belə bir dost Tanrı tərəfindən bir xəzinədir, bir nemətdir. Və çalışaqın ki, biz Allaha görə, Allaha xatir dostluq, qardaşlıq edək. O zaman inanın, o dostluğun da, o qardaşlığın da necə bir faydalı olduğunun, necə bir insana hüzur bəxş elədiyinin hər birimiz fərqinə vararıq. Allah dostlarında hüzur var, təmkin var və səni Allaha aparır deyə, Allahı yad etdirir deyə onun üçün hüzur qaçılmaz və danılmazdır. Allah Teala Qur'an-ı Kerimdə buyurur: "Ələ bi zikrillahi tətməinnül qulub." Allahı yad etməklə, Allahı xatırlamaqla qəlblər aram olmazmı? Təbii ki, insanın qəlbi Allahı yad etməklə sakitləşirsə, huzur tapırsa, o dost, o qardaş, yaxşı yoldaş insanı Allaha həmişə aparar və ünvanlayar. Və ikinci hissəsində buyurur: "Vəcənnibni fihi murafəqətəl əşrar." Ey mənim Allahım, məni pis insanlarla dostluq etməkdən çəkindir, qoru, mühafizə et. Baxın, o yaxşı dost insanı Allaha aparırsa, pis dost, pis çevrə, pis ətraf insanı Allahdan da, Allahın ən əziz bəndələri olan məsum imamlardan da insanı uzaqlaşdırar. İnsanın formalaşmasında 4 mühüm amil qeyd etmişlər. İlk öncə genetik amil, gendən gələn irsi olan təsirdir, təlim, tərbiyə, onun düşdüyü mühit. Mühit insanı dəyişə bilər. Mümkündür yanlışı sənə düz, düzü isə sənə yanlış kimi təqdim edə bilər, göstərə bilər. Baxsaq, Məsum əleyhimussalamların dövründə nə qədər hadisələr olub tarixdə ki, düşdüyü çevriyə görə məsumlara kin, küdurətləri olub, amma sonra məsumların özünü onun ətrafında olanlarla dostluq, tanışlıq, qardaşlıq, əlaqə, münasibəti yaranandan sonra artıq məsumlara, imam əleyhimussalamlara, məsum imamlarımıza xüsusi onların rəğbətləri, onların simpatiyaları, onların qəlbində məvəddət, məhəbbətləri yaranıb. Bu, saysız misallar qeyd etmək olar. Mən bir nümunə
mühitin insanda təsiri ilə bağlı bir Şamlı kişinin İmam Həsən əleyhissalama olan kini və nifrəti haqqında danışmaq istərdim. Tarixdə yazırlar, mərhum Şeyx Əbbas-ı Qummi Müntəhəl Amal əsərində 14 məsum haqqındakı tarixi bir kitab yazıb, həmin o əsərin İmam Həsən əleyhissalama İmam Həsən əleyhissalama aid olan hissəsində bu danışacağım hadisəni qeyd edib. Deyir, bir Şamlı kişi illərlə ki, imama qəlbində kini, küdurəti olub, çünki Muaviyə əleyhillərinə vəl əzab öz çevrəsində olanları muzdur pul verərək, pul nəticəsində məsumlara xoşagəlməz ifadələr işlədərdi, onların haqqında insanlar arasında, cəmaat arasında mənfi-mənfi ifadələr, şayiələr geniş bir halda yaydırardı ki, insanların onlara ləhbəti olmasın, onları sevgi, qəlblərində məhəbbət belə yaranmasın. Bir gün bir Şamlı bir kişi Mədinə bazarına, bildiyimiz kimi coğrafi baxımdan Mədinə strateji bir yer olduğu üçün bazarlığa İraqdan, Yəməndən, ətraf ölkələrdən, Yordaniyadan Mədiniyə gələrmişlər. Bu Şam indiki Suriya. Bir Şamlı bir kişi illərlə imamı qəlbində kini, küdurəti olan və Mədiniyə gəldikdə kənardan görür bir nəfərin ətrafını o pərvanə Şamın başına, o kəpəni Şamın başına dolanan təki insanlar bunun ətrafına dolanır, ətrafına cəm olur və onun kimliyini soruşduqda deyirlər bu, İmam Əlinin oğlu dövrün imamı İmam Həsən əleyhissalamdır. İllərin kini qəzəbi bunun qəlbində olduğundan bu öz hisslərini, öz qəzəbini cülovlaya bilmir, özünə hakim ola bilmir və çevrədəki insanları görməməzlikdən gələrək imamın üzərinə gəlir və İmam əleyhissalama xoşa gəlməz ifadələr söyləyir. Baxın əzizlər, adi halda insan bir iş görməsi üçün öncə fikirləşir, sonra həyata keçirir və üçüncü mərhələ nəticə anı gəlir. Amma qəzəb anında bu değişir, bu ardıcıllıqlar pozulur. İlk öncə hərəkət edir, sonra nəticəni görür, sonda fikirləşir və peşman olur ki, yəni əsl həqiqətdə bir üçə düşür. Adi halda ki, bu fikirləşir, hərəkət edir, sonra nəticəni görür, qəzəb anında hərəkət edir, nəticəni görür və sonda fikirləşir və peşman olur ki, gərək mən bunu deməyidim, etməyidim. Bu hisslərinə hakim olmur, qəzəbinə hakim olmur, imama xoşa gəlməz ifadələr söyləyir. Çevrəsində olanlar buna təpki göstərmək istədikdə, buna lazımı cavabı vermək istədikdə İmam əleyhissalam onları təmkinli olmağa, səbirli olmağa dəvət eləyir, çağırır. Bunlar sakit olduqda, səbirli olduqda nəticədə İmam əleyhissalam bu qəzəbi sakitləşəndən sonra deyir ki, mən elə başa düşürəm, elə bilirəm ki, sən qəribsən. Çünki Mədinəli olsaydın, bu sözləri mənə deməzdin. Bazara gəlmisənsə, bazarda mənim yaxın dostlarım var, qardaşlarım var. Mənimlə geçsin, sənə ucuz verərlər, birlikdə gedək. Əgər alacaqları bugün bitirməsin, gecəni qalmaq istəsin, mənim evimdə, mənim əziz qonağım olarsan. İmamın buna bu cür davranışı bunu değişir. Və özündən ixtiyarsız imamın əyğına düşərək Əbi və Ummi fidak, atam anam sənə qurban olsun, ağa, səni bizə belə tanıtmayıblar. Baxın, bir yaxşı Allah istəyən bir bəndə ilə qarşılaşmaq insanı Allaha dəvət edir. Yazırlar bu hadisədən sonra o Şamlı kişi nə vaxtı Mədiniyə gələrdi,
ilk öncə İmam əleyhissalamı ziyaret edərdi, qalmalı olsaydı imamın evində qonaq qalardı. Odur ki, əziz tamaşaçılarımız, günün duasında biz Allahdan istəyirik, Allahım bugün məni yaxşı insanlarla dostluq etməyə müvəffəq et və pis insanlarla oturmaq, durmaq, həmsöhbət olmaq, qarşılaşmaqdan məni uzaq et və üçüncü hissəsində bizi öz behiştündə, cənnətündə məskunlaşdır deyə Allahdan istəyirik. Amin, ya Rəbbəl, aləmin.